Devam edirik və biz bu mətbəx bölməmizdəyik. Nəyə görə? Çünki Rəşad hal-hazırda biz mebellərdən danışacağıq. Xüsusən də mətbəx otağında. Düşünürəm ki, bu da ən vacib otaqlardan və mebel seçimi zamanı ən vacib məqamlardan biridir. Nəyə görə? Çünki mebelin seçimi mətbəxin funksionallığına çox təsir göstərir, Rəşad. Mən sənin razıyam, amma sən bir mətbəxdə vaxt keçirən Sən mütləq ki, bu məsələyə toxunmalıydın, Rəşad. İstəməlidir, indi xanımlar nə qədər də az da olsa mətbəxtə vaxt keçiririk. Amma sən indi vaxt keçirmirsən, sənin üçün nə fərq var orada hansı mebeldir və necə mebeldir? Mənim üçün ümumiyyətlə, vizuallıq çox böyük önəm kəsb edir, Rəşad. Düzdür, o həm funksional olmalıdır, həm keyfiyyətli olmalıdır, həm də estetik baxımdan mənim zövqümü, gözlərimi oxşamalıdır. Nəyə görə? Məsələn, orada sobaların yerləşdirilməsi, soyuducunun, qabların yuyulması, qurudulması, bunlar hər biri o qədər yan-yana olmalıdır, o qədər rahat olmalıdır ki, xanımlar oradan iş görərkən... İstifadə eləməyin, sadəcə vizual baxım və həzzalı. İstifadə edərkən, yəni narahatçılıq keçirməyin. Mən başa düşürəm, amma əziz dostlar, bax bu mebel seçmək edərkən digər bir məsələdə fikir vermək lazımdır. Burada funksionallıq çox önəmlidir. İkinci bir tərəfdən isə maddi uyğunluq məsələsi. Ola bilsin ki, siz bu seçmək etdikdə sadəcə düşünə bilərsiniz ki, bunu alın, bunu da istifadə edəcəm, bunu da yerləşdirin, bunu da istifadə edəcəm, amma Təcrübə onu göstərir ki, bu işi mətbəxtdən istifadə edən adama buraxmaq lazımdır. Yəni xanımlara. Yəni vizual olaraq baxmayanlara. Mətbəx evin ən vacib hissəsidir desək, yanılmarıq. Mebel seçimi isə mətbəxin funksionallığı baxımından çox önəmlidir. Əksəriyyət bu seçimdə vizuallığa əhəmiyyət versə də, mütəxəssislər keyfiyyətin daha vacib olduğunu deyirlər. Mətbəx mebel aldığımız zaman biz ilk öncə onun korpus hissəsinə önəm veririk. Bəzi mebellərdə olur ki, misal üçün də cızıq düşəndə müştərilərin ən çox narahat olduğu sahədə də parlaq panellərdə ləkə izi qalır falan. Hansı ki, orada da nüanslar var keyfiyyətli marka seçəndə. Orada həmin o parlaqlıqdır, cızıqlardır, onların hamısı aradan qaldırmaq mümkün olur. Mütəxəssislər mətbəx mebeli seçimi zamanı daha çox künc divanları almağa üstünlük verməyimizi məsləhət görürlər. Çünki bu divanlar həm komfort baxımından rahatdır, həm də yığcam olduğuna görə mətbəximizdə daha az yer tutmuş olur. Bəzən mətbəx seçimində mebelin rənginin digər otaqlarla uyğunlaşmasına önəm veririk. Dizaynerlər evdə bütün otaqların eyni rəng çalararında olmasının gözü yora biləcəyini deyirlər. Bundan başqa mətbəx mebeli seçimində diqqət yetirməli olduğumuz digər vacib məqamlar da var. Mətbəxin rahatçılığı olmalıdır, mexanizmlər olmalıdır, mətbəxin insan boyuna əsasən hündürlüyü olmalıdır. Yuma, bişirmə və saxlama zonası var mətbəxdə. Bu arqumentlərin hamısı 3 metr əsasında cəmlənməlidir. Soba və mikrodalğalı soba dediyimiz bir yer var. Belə bir fənaldır. Yəni, bunun yanında mütləq ki, bizə bir müəyyən ölçüdə boşluq lazımdır. Çünki biz sobadan götürdüyümüz isti əşyanı biz qoya biləcəyimiz bir yer olmalıdır. Mebellərdə rəng seçimi də önəmlidir. Mətbəxin sahəsi kiçik olduqda açıq tonlardan istifadə daha məqsədə uyğundur. Səkinə Hacıyeva, Fəzail Kəmalov, Tele Səhər.